Bol məhsul əldə etmək üçün Xaçmaz rayonunda taxıl zəmilərinə aqrotexniki qulluq göstərilir. Yaz yemləmə gübrəsinin ardından təsərrüfatçılar əkin sahələrində alaq otlarına qarşı mübarizə tədbirlərinə start verib. Bu məqsədlə sahələrə herbisid çilənir. Bu il havaların nəmişli keçməsinə alaq otlarının tez inkişafına səbəb olmuşdur. Biz sahələrə herbisid sarçıya qarşı, bir də vələmirə qarşı herbisidlər səpirik. Təqribən 250 hektar sahədə alaq otlarına mübarizə aparmışıq. Apardığımız sahələrdə 12 saat müddətində, 12-24 saat müddətində təsirini göstərir. Alaq otları məhsuldarlığı aşağı salmaqla yanaşı, məhsulun keyfiyyətinə də mənfi təsir göstərir. Cəmi 740 hektar əkində payızlıq əkinimiz var. Cari ilin məhsul üçün, 2019-un məhsul üçün. Əkinlər yaxşıdır. Yağışlar çox olduğu üçün biraz tərkibində enli yarpaqlı fəsiləsi, bitkilər, alaqları çoxdur. Onun da dərmanlarımız var, qısa müddətdə hamısını atıb istifadə edəcəyik. Yüksək məhsuldarlığa nail olmaq üçün aqrotexniki qulluq işləri vaxtında və keyfiyyətlə yerinə yetirilməlidir. Alaq otlarına qarşı mübarizə tədbirləri üçün Aqralizinq Açıq Səhmdar Cəmiyyətinin Xaçmaz regional nümayəndəliyinə əlavə 700 litrə yaxın herbisid gətirilib. Herbisidlər torpaq mülkiyyətçilərinə 70% güzəştə verilir. Bu yaxınlarda 700 kiloqramdan yuxarı təzə herbisid gətirmişik. 1370 litrdən yuxarı 4 növdə 4 adda herbisidimiz var. Gündəlik də herbisid götürürlər. Yəni bu da çatmasa qeyd elədim ki, texnikamız var, maşınımız var, başqa bazalardan, başqa rayonlardan gətirmək imkanlarımız var. Tövsiyəm odur ki, bütün torpaq mülkiyyətçiləri qabın üstündə yazan təlimata və ədəbiyyatlarda olan təlimatlara düzgün riayət etsinlər. 2019-cu ilin məhsulu üçün Xaçmazda 25 min hektara yaxın sahədə taxıl əkilib. Bunun 19173 hektarını buğda, 5786 hektarını isə arpa təşkil edir. Elmar Əbülfətoğlu, Məhərrəm Bağırov, Xaçmaz.